Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin Elmi Təcrübə və Tədris Mərkəzinin Mərkəzi Gömrük Hospitalının və rəsmi tərəfdaş Florence Healthcare International qrupunun birgə təşkilatçılığı ilə Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin orqan donorluğu və transplantasiya üzrə koordinasiya mərkəzinin eyni zamanda təbibin dəstəyi ilə Sumqayıt şəhəri Heydər Əliyev mərkəzində regionda ilk meyitdən orqan nəqli uğurlu təcrübədən gələcəyə doğru mövzusunda beynəlxalq elmi konferans keçirilib. İlk öncə konferans iştirakçıları və rəsmi qonaqlar Sumqayıt şəhərində Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək dahi şəxsiyyətin abidəsi önünə gül dəstələri düzüblər. Konferans Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə öz işinə başlayıb. Konferansın rəsmi açılış mərasimində Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin rəisi, əməkdar həkim Ceyhun Məmmədov, Milli Məclisin Səhiyyə Komitəsinin sədri Akademik Əhliman Əmiraslanov, Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələlər Komitəsinin sədri Professor Hicran Hüseynova, təbibin icraçı direktor müavini Anar İsrafilov, Səhiyyə Nazirliyinin orqan donorluğu və transplantasiya üzrə koordinasiya mərkəzi idarəsi heyətinin sədri Yeganə Abbasova və digər rəsmi qonaqlar çıxış edərək ölkəmizdə meyitdən orqan nəqlinin həyata keçirilməsinin milli səhiyyə tarixində mühüm mərhələ olduğunu, bu təşəbbüsün elmi və humanitar baxımdan böyük əhəmiyyət daşıdığını vurğulayıblar. Bugün sözün əsl mənasında regionda bir ilk olaraq meyitdən orqan transplantasiyası mövzusunda elmi praktik konferansımız olacaq. Bu konferansımız Sumqayıt şəhərində keçirilir və eyni zamanda həm konferansımız, həm də regionda ilk dəfə olaraq meyit orqanından orqan transplantasiya əməliyyatı məhz bizim ölkəmizdə, bizim səhiyyəmiz tərəfindən həyata keçirildi və uğurlu bir şəkildə həyata keçirildi. Artıq bir neçə meyitdən orqan alınaraq insanlara şəfa nəsib oldu. Bunlar qaraciyər, böyrək, gözün buynuz qışasının meyitdən alaraq transplantasiya əməliyyatları nəticəsində həyata keçdi. Eyni zamanda 71-72-ci illərdə də ölkəmizdə ilk dəfə orqan transplantasiyası həyata keçirilir. Məhz regionda bir ilçəyə imza atıldı. 2008-ci ilin dekabr ayında ilk dəfə regionda, Qafqaz bölgəsində, Orta Asiya və Qazasında ilk qaraciyər transplantasiya məhz bizim səhiyyəmiz tərəfindən həyata keçirildi. Bu da analoji olaraq bunun bir davamı gəldi. Bu Səhiyyə Nazirliyinin, təbibin dəstəyi nəticəsində əmələ gələn bir hadisədir. Məsələ burasındadır ki, orqan transplantasiya koordinasiya mərkəzinin var olması, beyin-ölümü diaqnozunun qoyulması və bu beyin-ölümü diaqnozunun qoyulduqdan sonra xəstəxanalarla aparılan işin məntiqi nəticəsi olaraq artıq bizim xəstəxanalarımızda da beyin ölümü diaqnozu qoyularaq orqanların bağışlanması insanlar sövq edilir. Bu uğurun Azərbaycan həkimlərinin yüksək peşəkarlığının, dövlətin diqqət və qayğısı sayəsində həyata keçdiyini, eyni zamanda bu sahədə atılan addımların ölkəmizdə transplantologiyanın inkişafına mühüm töhfə verəcəyini qeyd ediblər. Səhiyyə Nazirliyinin orqan donorluğu və transplantasiya üzrə koordinasiya mərkəzinin həkim koordinatoru Mehriban Əliyeva "Mən niyə donor olmalıyam" mövzusunda çıxış edib. Daha sonra konferans öz işini 3 panellə davam etdirib. Panel çıxışlardan sonra konferans öz işini yekunlaşdırıb. Müxtəlif dövlət və özəl tibb müəssisələrində çalışan 200 nəfərədək həkimin iştirak etdiyi konferans Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin davamlı tibbi təhsil üzrə elm və tədris tədbirlərinin akreditasiyası qaydalarına əsasən akreditasiya olunaraq 7DD balı ilə qiymətləndirilib. Çox gözəldir. Yəni dializdə mən çox çətinliklər çəkirdim. Dəhşət dərəcədə yüksək təzyiq, daha da aşağı təzyiq və gözlərim də artıq tutulmuşdu. Tutulmaq vəziyyətinə gəlirdi. Və ələxüsusda meyit orqandan çox gözəl, yəni effekt oldu. Mən istərdim ki, bütün şəxslər orqanın sağ ikən bağışlasın. Və sonra vəfat etdikdən sonra yaxınları belə icazə verərsə, bəli, orqan transplantasiyası olsun. Çünki bir gənci qurtarmaq belə çox gözəl bir şeydir, həyat gözəldir. Mən çox çətinliklər çəkdim. Qaraciyər transplantasiyası olmuşam, 2 il müalicə apardım. Saat axşam 12 radələrində doktorumdan zəng gəldi və orqan tapıldı. Mən çox sevindim. Düzdür, inanmırdım. Axşam tarix getdim, sonra inandım, sevindim. Çox gözəl, çox yaxşı
çox razıyam. Zakir Rəhimli, Rəsul İsayev, Səs TV xəbər, Sumqayıt.